Murad Bey, ölkənin ən tanınmış əczaçılarından biri olaraq sizə bir sualımız var. Buyurun. Nəyə görə əczaçılara həkim deyə müraciət edirlər? Burada bir neçə səbəb var. Məsələn, gəl belə danışaq. Görüntü olaraq əczaçı da xalat geyinir, həkim də xalat geyinir və bunun özündən soruşmadan bilmək olmaz ki, bu əczaçıdır. Bəli. Yer məsələsi var. Biri xəstəxanada, biri aptekdə. Bu görüntü olaraq belədir. İkinci tərəfdə olan məsələ, əczaçı sözünü demək biraz daha çətindir. Orada zatı Bəli, məsələsi dilə var. yatmır. Dilə yatmır və üç çətin hecadır. Əczaçı. Və həkim demək daha rahatdır. Üçüncü bir səbəb, yəni mənim düşüncəmə uyğun olaraq, mən sadəcə öz fikirlərimi deyəcəm bu gün sizin bütün suallarınıza öz fikirlərimlə cavab verəcəm. Xalqımızın böyüklüyüdür. Yəni xalqımız bizi belə adlandırmağı sevir. Çünki onlar bizə əczaçı demək istəmirlər bəzən. Bərabər formada, bərabər səviyyədə olan iki fərqli və birlikdə işləyən sənət olmağına baxmayaraq, xalqımızın böyüklüyüdür ki, bizə həkim deyə müraciət eləyirlər. Yəni, mən yadıma gəlmir axı dəfə kimsə mənə əczaçı bəy deyə müraciət eləsin. Aptekdə və yaxud belə adi şəxsi tanışlar və s. də, yəni aptekdən tanıdığım tanışlar. Cəmiyyətdə bəzən belə deyimlər olur ki, əczaçılar həkimdən daha çox bilir. Belə bir şey yoxdur. Ümumiyyətlə, yəni bu insanların bu bir mifdir də, bu bir əsatirdir. Belə bir şey yoxdur. Çünki ola bilər həkim olaraq çox savadlı, çox səviyyəli, çox professional bir adamdır və əczaçı da öz sahəsində çox savadlı, çox səviyyəli, çox professional adamdır. Burada qarşılıqlı iş məsələsi var. Həkimlər terapiyanı çox güclü bilirlər, çünki işləri sadəcə terapiya üzərinə, bunun üzərinə oxuyublar. Əczaçılar həkimin yazdığı dərmanların üzərinə oxuyublar. Yəni, həkim də farmakologiya keçir əlbəttə ki. Amma, misal üçün, həkim düşünür ki, mən terapiyanı daha yaxşı öyrənim. Ola bilər səhv deyirəm, yəni həkimlər və yaxud da məndən daha savadlı əczaçılar əlbəttə ki var. Onu mənim səhvlərimi düzəldə bilərsiniz kommentariyada. Yəni, mənim düşüncəm budur ki, ikisi də güclü sahədir, ikisi də bir-birinə bağlı sahədir. Amma heç kim deyə bilməz ki, yəni bunu deməməlidir adətən ki, əczaçılar həkimdən çox bilir. Yəni, belə bir şey yoxdur. Hərəsi öz sahəsində şah ola bilər, amma ya həkim əczaçıdan çox bilir məsələsi deyil, ya da əczaçı həkimdən çox bilir. Həkimdən çox bilən əczaçı demək olar yoxdur. Söhbət güclü həkimdən gəlir. Həkimlərin və əczaçıların da içində güclüləri, ortaları, zəifləri, yəni A kateqoriya, premium kateqoriya və s. belə həkimlərimiz var. Amma bu o demək deyil ki, əczaçı ola bilər, güclü əczaçı zəif həkimdən çox bilə bilər və ya güclü həkim zəif əczaçıdan çox bilə bilər onun sahəsini. Amma ikisi də öz sahəsində əjdahadırsa, elə bir söhbət yoxdur. Təşəkkür edirik. Sağ olun. Sizin çoxlu sayda videolarınızı paylaşırsınız və insanlar faydalanırlar. Bəzən belə kommentlər yazırlar, görürük ki, siz paylaşdığınız dərmanları apteklərdə tapmaq olmur. Bunun səbəbi nədir? Belə bir şey ümumiyyətlə Necə həll yoxdur. edilir? Yəni, olmamalıdır da. Mən birinci hər önümə gələn dərmanı paylaşmıram. Mən keyfiyyətə baxıram, tərkibə baxıram. Bir əczaçı olaraq çalışıram çox tərkibli vasitələr paylaşım. Niyə görə? Gəlin belə bir həyatdan bir misal çəkək. İkimizdən birimizin deyək ki, üzərinə bir adam gəlsə, o bizdən biraz güclüdürsə bizi döyə bilər. Biz 2 nəfər olsaq, o bizi döyə də bilər, döyməyə də bilər. Amma biz 5 nəfər olsaq, o bizi dəqiq döyə bilməz. Xəstəlik də elə bir şeydir. Xəstəlik təkdir. Sən onun üzərinə bir molekula ilə getsən, bəlkə başa-baş olar, bəlkə molekula daha güclüdürsə, o xəstəliyi bitirə bilər. Amma 5 molekula ilə, hətta 10 molekula ilə getsən, o xəstəlik daha sürətli və daha tez bitə bilər. Buradakı məsələ odur. O ki qaldı, paylaşılan dərmanların tapılmamağına elə bir şeyin olması mümkün deyil. Yaxşı, deyək ki, mənə gündə 100 dənə zəng gəlir ki, mən bu dərmanı tapa bilmədim. Ortalama 100 üzərindən gedək.
Amma 500 dənə də zəng gəlir ki, mən bu dərmanı almışam, istifadə eləmişəm, çox əladır. Onun içindən 5-10 dənəsi ki, mənə o qədər effekt vermədi və s. Bu normal bir şeydir zaten də. Yəni bütün dərmanlar hamıya eyni cür təsir göstərə bilməz. Burada şəxsi səbəblər də var. Çünki xəstə var ki, çox səhlənkardır. Həkimlərin bir sözü var, deyir Azərbaycan xalqı sevir ki, həkimə nasılkada gəlsin, öz ayağı ilə gəlməsin, gətirsinlər. Yəni biz xalq olaraq o boyda səhlənkarıq, o qədər səhlənkarıq ki, özümüzə qarşı, sağlamlığımıza qarşı ki, yəni ən son həddə, ən son stadiyə gedirik. Yenə qaydırıq, bunlar hamısı bir-birinə bağlıdır. Burada oca aptek məsələsi var. Çünki bir var ki, aptek nədir? Xidmət sahəsidir və ən vacib olan xidmət sahələrindən biridir. Yəni, dünyada 3 ən vacib xidmət sahəsi varsa, biri həkimdir, biri aptekdir, digəri də indi hər hansısa bir. Yəni, bu birinci üstlükdə olan bir sahədir və apteki açan adam niyə açır? Oradan əlbəttə ki, xidmət göstərsin və pul qazansın. İndi ola bilər ki, gündəlik 1 kilo ətin puluna işləyən aptekdə ola bilər, 1 ton ətin puluna işləyən aptekdə ola bilər və kimsə əgər apteki 15-20 min manatla bir aptek açıbsa, yəni bizim gənclikdə bir aptekimiz vardı, onun belə polka, 4 dənə etajerkası 22-23 min manat idi. Adam var, onu 80 kvadratlıq yerə dağıdır o qədər dərmanı. Və əlbəttə ki, onda olmayacaq və bunun apteki o da istəmir axı reputasiyası düşsün, o da istəyir pul qazansın da. İndi bir səhvdir də eləyib girib bu işin içine, dalını gətirə bilmir və nə olur? Gəlirsən, deyirsən ki, mən aptek açmışam, sən gəlib mənə deyirsən ki, sizdə filan dərman var, tutaq ki, Sinomik Neo var, yəni bilim, hansısa başı deyirəm ki, yox, Sinomik Neo depoda yoxdur ki. Depoda var, mən desəm ki, məndə yoxdur, xəstə deyəcək ki, bu nə aptekdir, bundan nə soruşuram, yoxdur. Çünki gün ərzində məndən çox şey soruşurlar və mən deyirəm, yoxdur. Və mən məcburam artıq deməyə ki, depoda yoxdur, sistemdə çıxmır, görünmür, yəni bilim, nəsə müxtəlif bəhanələrlə xəstəyə vacib olan şeyi vermirəm. Çünki mənim yoxumdur və bu depoda olmamaq o demək ki, xəstəni əmin edirəm ki, yəni harada getsən tapanmayasan və xəstənin problemini gecikdirmiş oluram. Bu yaxşı bir şey deyil, ən azından etik deyil. Vicdan məsələsinə qalsa əgər, ən böyük məhkəmə vicdanda olan məhkəmədir və bu heç vicdani bir hərəkət deyil. Sən denən ki, qardaş, mən bunu gətirə biləcək gücüm yoxdur, bunu alıb aptekimə qoyub sata biləcək pulum yoxdur, bu gün alver eləməmişəm, bu gün hər şeyə yoxdur demişəm və s. Amma sən deyə bilməzsən aptek olaraq ki, bu depoda yoxdur. Okey, depoda olmayan mal ola bilir. Taşı, adam bir malı gətirir 50 min qutu, fikirləşir ki, bunu sata bilər 1 ilə və elə bir vəziyyət yaranır, onu 5 aya satır. Oradan da gəlməlidir bu 6 aya, 5 aya, 3 aya, düzdürmü, xaricdən? Tutaq ki, Argentinadan. İndi bu ona sifariş verir, o gələnə qədər bir 4-5 ayda belə vaxt gedir. Vaxtdan əvvəl də satıldığına görə bir 4-5 ayda belə, bu olur 8-9 ay. 1 il məhsulun ölkədə olmamağı. Amma alternativi var. Alternativini yönləndirə bilərsən. Bu halda deyə bilərsən ki, valla depoda yoxdur. Faktik olaraq bu həqiqətən yox. Çünki firma depoya verir, depo apteka verir. Düzdürmü? Bəli. Axı, sən faktiki olaraq başqa adamlar tapa bildin ki, mən bunu sənə gətirə bilmirəm də, mənim ona bir imkanım yox. Yoxsa depoda yoxdur. Xəstə mənə zəng eləyir ki, 10 dənə aptek yazmışam, tutaq Sinomik Neo yoxdur. Deyirəm, valla mənə bu gün 10 nəfər də zəng eləyib deyib ki, sağ ol, Allah razı olsun, tapıb ala bilmişəm. Onlar nətər tapır? O aptekə bir də girməyin. Yəni 7-8 manatlıq bir məhsul sənə tapıb gətirməməkdən ötürü depoda yoxdur, sistemdə görə bilmirəmdən müxtəlif nağıllar danışan aptekə girmə. Çünki sabah sənin ən kritik momentində, ki bu da bir kritik moment əlbəttə ki, və belə bir şey deyim də, ona hamımız bilirik. Dərman yeganə bir şeydir ki, sən onu istəyərək almırsan. Yəni sən ürəyin istəyərək, ayda ürəyin bir dənə moruq almaq istəyir, moruq yemək istəyir, dondurma yemək istəyir, banan yemək istəyir, kabab yemək istəyirəm deyib, harasa gedib ürəyin istədiyinə görə onu ala bilərsən. Amma sən deyə bilməzsən ki, mən analgin içmək istəyirəm bu dəqiqə. Nə bilim, spazmalgon içmək istəyirəm. Sənə onu məcbur aldırırlar. Deməli ki, nədir? Dərman məcbur sahədir və sən buna görə aptekə gedirsənsə, aptek sənə onu tapıb verməyə borcludur. Ola bildiyi halda, əgər aptek istəsə, buradan bütün belə deyək, xalqa səslənirəm. Bizim paylaşdığımız dərmanlar hamısı apteklərdə olmalıdır və var da. Aptek istəsə bunu sizə təmin eləyə bilər, eləməlidir də.
Sadəcə həmin vaxt ya aptekin pulu yoxdur, onu sizə gətirmir, ya həvəsi yoxdur, onu sizə gətirmir. Amma aptek ona maraq göstərsə, yerin deşiyindən də olsa tapa bilər. Çünki bütün əczaçılar və bütün firmalar, dərman apteklər, aptek müdirləri dərman firmalarının hamısının əllərinin içi kimi tanıyırlar və çoxları ilə də çox yaxşı münasibətləri var. Zəng eləyib demək məsələsidir ki, mənə o dərmanı göndər. Bunu eləmirlərsə, deməli sizə qarşı burada laqeyd yanaşma var. Amma paylaşdığım dərmanlar zaten videoların altına görürsünüz ki, insanlar deyir ki, mən bunu aldım, istifadə edim və çox nəticə verdi. Təbii indi 100 adam onu deyəndə 1-2 nəfər də deyəcək ki, o mənə effekt vermədi. Ola bilər onun probleminə uyğun deyil və yaxud öz şəxsi səhlənkarlığıdır və yaxud da ki, dərman ona rezistent residiv verir, ona o qədər effekt göstərmir. Bu normal bir şeydir, bu qəbul olunan bir şeydir. Bütün dünyada belədir. Yəni bir dərman 100 nəfərin içində 100-nə də təsir göstərə bilməz. Yəni 100% təsir edə biləcək heç nə yoxdur dərman sahəsində ən azından. Təşəkkürlər. Sağ olun, Allah Sağ razı olsun. Biraz uzun danışıb yorduqsa da üzrlü sayın hər halda. Bu Başlayın. bizim işimizdir və sizə fikirlərimizi çatdırmağa məcburuq.